تبارك الذي بيده الملك وهو على كل شيء. الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين. أعزائي المحترم المسلمين، همز الله السلام إلى سلام الله. السلام عليكم ورحمة الله وبركاته. Demək, artıq bugün ikinci dərsimizə başlayırıq. Şübhələrin cavabı barədə, şübhələr və onların cavabları və düzənləri dərsimizdə insanların çaşqınlıq içində qalması, rububiyyət tövhidinə, uluhiyyət tövhidin ayıra bilməməsi barədə və bəyan etdik ki, rububiyyət tövhidin etiqad etmək insana yetərli deyil. Rububiyyət tövhidi qul Allah'a aid olan məsələlərdə Allah'ı təkləşdirməsidir. Lakin peyğəmbərlərin əsas göndərilmə səbəbi uluhiyyət tövhidinə aid olub. Yəni ki, qullar özlərinə aid olan məsələlərdə Rəblərin ibadətlərdə təkləşdirməsi. Və biz dedik ki, bacardıqca Allah-u Teala'nın kitabından, onun mübarək kəlamları ilə, Quran-ı Kerimdən bu şübhələrin cavabını deyəcəyik. Və bu doğru anlaşılmamasını sübut eləməyə çalışacaq ki, bu kimi şeylər doğru anlaşılmamışdır. Bugünkü dərsimizdə isə insanların tövhid barədə şəfaiyyət məsələsində, şəfaiyyət mövzusunda, dua etmək məsələsində xata edib şirkə düşmələrindən danışacağı və bəyan edəcək ki, əvvəlcə də Peyğəmbər sallallahu əleyhi və səlləm dövründə də Məkkə müşrikləri, Qureyş qəbiləsi və digər ərəb qəbilələri bu haldaydılar, bu vəziyyətdəydilər. Biz dünənlərdə dedik ki, niyə görə o vaxtki ərəb qəbilələri lə iləhə illallah demirdilər? Bugünkü onların əməlin edən müsəlmanlar isə bunu deyirlər. Çünki onlar lə iləhə illallahın mənasını dəqiq bilirlər. Onlar bilirlər ki, əgər desələr ki, lə iləhə, bütün ilahları inkar etmiş olacaqlar. Çünki lə iləhə ilah yoxdur deməkdir. Mütləqə. Və sonra isə lə iləhə illallah kəlməsinin ikinci rükununda, ikinci hissəsində isə yalnız və yalnız Allahın ilahlığı, onun haqq məbudluğu isbat olunur. Lə iləhə Allahdan başqa ilah, lə iləhə ilah yoxdur. İllallah Allahdan başqa. Onlar bilirdilər ki, əgər bu kəlməni desələr, Kəbənin içində olan 360 bütün hamısını tərk etməlidirlər. Və Allahdan qeyri dua etdikləri mələklərdir, cinlərdir, salihlərdir, bunların hamısını tərk edib, yalnız Allaha dua etməlidirlər, ona ibadət etməlidirlər. Çünki ilah sözünün cəmi bir mənası var, o da məbud deməkdir. Məbud da Allah olması isbatlanırsa, demək bundan sonra bu kəlməni dedikdən sonra Allahdan başqasına dua etmək olmaz. Bugünkü müsəlmanlar isə niyə görə lə iləhə illallah deyir və Allahdan başqasına dua edirlər? Çünki onlar elə başa düşürlər ki, lə iləhə illallah Allahdan başqa Allah yoxdur deməkdir. Ona görə də həm onu deyirlər, həmçinin də pozub, onun ziddini edib, əvvəlki ərəb qəbilələrinin etdikləri o şirki edirlər, hansı ki onlarla İslam arasında böyük mübarizələr olmuşdur məhz bu məsələ üzərində. Demək, onlardan, həmin o ərəb qəbilələrdən bəziləri mələklərə dua edildi. Bəziləri mələklərə dua edildi, onlara pənah aparıb, onlardan imdad diləyirdilər. Və onlar elə düşünürlər ki, həmin o mələklər və yaxud da qeyri Allahdan ibadət etdikləri onları Allaha yaxınlaşdırır və onların salih olması bunlardan onları Allaha daha yaxın etdiyinə görə onlar bunlar üçün şəfaiyyət edirlər Allah dərgahında. Məsələn, onların o vaxt yanlarında bütləri var idi, Lat adında, Uzza adında və onlar həmin bütləri və onlar da həmin o bütlər də salih insanların timsalı idi. Salih insanların timsalı idi, onları düzəltmişdilər və həmin o salih insanların timsalında onları xatırladan bütlərə ibadət edirdilər. Ümumiyyətlə, bütlər necə yaranıb? Bu özü də maraqlı bir şeydir ki, yəni bu bütün tarixi necə yaranıb? Necə olub bütlər yaranıb? Necə ki, Abdullah ibn Abbas bu barədə əsər gətirir. Demək, Nuh əleyhissalamın devrinə qədər Adəm əleyhissalamın ümməti, onun evlatları, onun yolun gedənlər tövhid üzərində yaşayıblar. Allaha şərik qoşmayıblar. Bir müddət keçdikdən sonra insanlar avamlaşıb, qafilləşib və Allahdan qeyrisinə yönəliblər.
Ve insanların içinde günah, asilik çoxalıb, salih insanların sayı azalıb. Ve beləcə həmin salih insanlar məxsusi rəğbət bəsləniblər. Və onlar da ölüb getdikdən sonra deyiblər ki, gəlin biz həmin o salih insanların şəkillərini çəkək və onlara baxdıqda onları yadımıza salaq və onların əməllərini etməyə çalışaq. Bir müddət bir nəsil belə keçir. Və sonra şeytan ikinci addımı atıb ki, onların heykallarını düzəltsinlər. Sonra onların heykallarını düzəldiblər. Sonra isə artıq növbəti dəfə yavaş-yavaş dedik ki, şeytan onları azdırır addım-addım. Ondan sonra deyiblər ki, gəlin bunların vasitəsilə, bunların xətrinə Allaha dua eləyək. Bir müddətdə belə ediblər. Artıq bir müddətdə gəlib insanlar təmiz cəhalətə düşüb, təmiz xurafata düşüblər. Ondan sonra isə artıq başlayıblar həmin o bütlərin, həmin o şəkillərin birbaşa özlərinə dua edib, onlara pənah aparıb, onlara sığınmağa. Baxın, bax, bütpərəstlərin tarixi belə gəlir. Həmin o Lat Uzza'da insan adlarıdır. O vaxt oralarda yaşamış həcilərə, zəvvarlara xidmət göstərib, onlara yemək içmək paylayırlarmış. Və sonradan həmin o ərəb qəbilələri, ərəblər də onları neyniyib, onları rəmzləşdiriblər və onların heykallarını düzəldiblər. Və sonra da başlayıblar həmin heykallar səbəbi ilə Allaha yaxınlaşmağa, çalışmağa. Və Allah təala Peyğəmbərimiz sallallahu əleyhi və səlləmi göndərib ki, onları o şirk əməlindən çəkindirib tövhidə çağırsın. Və onlar arasında böyük müharibələr olub, böyük döyüşlər olub. Və buna da səbəb həmin bu məsələ idi, hansı ki biz bunu bugün ayırd edə bilmirik. Biz İslama girmişik, deyirik müsəlmanıq, lakin həmin o ərəb qəbilələrinin etdikləri əməlləri hələ də tərk etməmişik. Hansı ki Qur'an-ı Kerimə hər kəs insafla təəssüf keçdiyi kənara qoyub açıb baxsa, oxsa çox asanlıqla başa düşər ki, bizim dinimiz tövhid, tək Allahlıq, saf, ixlas dinidir. Həmçinin onlar mələklərlə, salih insanlarla yanaşı, bəziləri də peyğəmbərlərə pənah aparırdı. Məsələn, kitab əhli də İsa aleyhissalama dua edirdi, ona ibadət edirdi. Necə ki, bugünkü kitab əhli də bunu etdiyi kimi. Lakin, uca Allah Taala bütün bu kimi yolları kəsərək Quran-ı Kərimdə ayətlər nazil etmişdir və həmin o ayətlərdən də biri budur. Uca Allah Cin surəsinin 18-ci ayəsində buyurur ki: "Və ennel məsəcidə lillahi fələ təd'u məallahi əhədə." Həqiqətən də məscidlər Allaha məxsusdur. Elə isə Allahla yanaşı heç kəsə dua etməyin. Demək, Allahla yanaşı heç kəsə dua etməyin kəlməsinin mənası odur ki, orada əhədə sözü gəlir. Əhədə, yəni heç kəs deməkdir. Və o kəlmə, əhəd sözü də orada nəkirada, yəni qeyri-müəyyənlikdə əl-əhəd deyil, əhəd siyağında gəlməsindən dolayı, bu da ərəb dilinin qramatik qaydalarına görə ümumilik bildirir. Ümumilik. Yəni, biz bunu tərcümə eləyəndə, artıq mənaca tərcümə eləyəndə bu cür tərcümə edirik. Lakin zaten mənası da budur. Allahla yanaşı heç kəsə ibadət etmə. Bu heç kəs sözü buradan gəlir. Əhəd sözünün nəkirada gəlməsi ümumiliyi bildirir. İstər mələk olsun, istər cin olsun, istər salih olsun və s. Dünən hansı ki, bu barədə danışdı. Məscidlər Allaha məxsusdur. Allahla qeyrisinə dua, Allahla bərabər heç kəsə dua etmə və yaxud da ibadət etmə. Məscid sözü niyə burada məscid sözü gəlir? Bu barədə elm əhli iki fikirləri sürüblər. Buradakı məscid sözünün mənası nədir? Bəzi alimlər deyirlər ki, məscid sözünün mənası insanın səcdə üzvləridir. Səcdə üzvləri hansıdır? Alın, üzlə, burunla bir yerdə, əllərin içi, dizlər və pəncələrin uç tərəfi, iç tərəfi. Bunlar səcdə yerlərdir. Allah təala buyurur ki, həqiqətən məscidlər Allaha məxsus. Yəni, sənin o səcdə etdiyin orqanlar Allaha məxsusdur. Onları Allah yaradıb. Madəm ki, onları Allah yaratmışdı, elə isə onları yalnız Allah üçün çöktü və Allaha səcdə elətdir və Allaha ibadət elətdir. Başqa bir mənası odur ki, məscid sözünün namazlar. Namazlar Allaha məxsusdur. Və yaxud da ibadətlər Allaha məxsusdur. Elə isə ibadətləri hamısın yalnız və yalnız Allaha yönəlt. Başqa bir ayətdə Allah təala Ra'd surəsinin 14-də belə buyurur: "Ləhu da'vatul haqq." Haqq olan ibadət Allaha aiddir. Haqq olan dəvət, haqq olan dua
Allah'a məxsustur. Vallazina yed'un min dunihi la yestecibun lehum bi şey. Onların Allah'tan gayri ibadet ettikleri onlara hiçbir şeyde cevap verebilmezler. Bakın məhz bu ayede de ayenin sonunda gelen şey sözü hansı ki bizim de eşya mənası bildirir. Eşya ama Ərəb dilində cəmidir, şey isə onun təkidir. Yəni heç bir şeyə. Bu da nəkirada gəlib ümumiliyi bildirir. Allah'tan başqa ibadət etdiklərini sizə heç bir yöndən cavab verə bilməz. Ayənin dolğun mənası budur. Allah'tan qeyri ibadət etdikləriniz sizə heç bir yöndən cavab verə bilməz. Sizin heç bir sıxıntınızı ortadan qaldıra bilməz. Heç bir dərdi bəlanı sizdən uzaqlaşdıra bilməz. Və sizə heç bir faydanı və mənfəəti də gətirib sizin için hasil edə bilməz. Baxın, bu qədər apaçıq ayətlər olduqdan sonra məyər insana yaraşar mı ki, onu yaradan, ona doğru yol göstərən, ona göz qulaq verən Rəbbinə başqalarının ortaq qoşsun. Hansı ki, onlar da sənin kimi yaradılmış məxluqatdır. Bax, bundan dolayı Peyğəmbər sallallahu aleyhi ve sellem mübarizə aparır. Bundan dolayı döyüşlər baş verir. Çünki ərəblər bunu qəbul etmək istəmirlər. İndi dərsimizin əslinasında gələcək ki, onlar deyir, necə ola bilər ki, bu bütün ilahları yığıb tək bir ilah mı etmək istəyir? Demək, o vaxt ki, Ərəb qəbilələrin bu barədə olan dinləri iki qismə bölünürdür. Onlar dedi ki, yəni mələkləri Allaha şərik qoşub, Allahla yanaşı onlara və yaxud da digər ilahlara ibadət edirdilər. Bu iki yenə bölünür. Birincisi odur ki, onlar elə hesab edirdilər ki, bu Allahın xoşuna gələn bir əməldir. Elə düşünürlər ki, bütlərin vasitəsi ilə Allaha yaxınlaşmaq Allahın xoşuna gələn bir əməldir. Dedi ki, bu günlərdə bir çox insanlar elə düşünür. Elə bilirlər ki, ocaqlara getmək, pirlərə getmək insanı Allaha yaxınlaşdırır. Və görsən ki, biraz qəlbləri yumuşalanda, nəsə bir bunlara nemət gələndə və yaxud da bir çətinlik gələndə onun ortadan qalxmasın arzu edəndə, ümid edəndə heyvanı atıb maşına gedirlər ocaqlara, pirlərə. Və yaxud da gedirlər orada neynirlər, nəzir verməyə, orada dua etməyə, hətta təvaf edənlər var, diz çökənlər var, secdə edənlər var və s. Allah qorusun. Yəni, bugünkü avam müsəlmanlarla o vaxtki Qureyş qəbiləsinin etdiyi əməllərlə heç bir fərq yoxdur. Əksinə, əgər fərq olsa, daha pis, daha qorxuludur ki, bu günlərki özlərin İslam'a nisbət edən müsəlmanların etdiyi əməlləri o vaxtki Ərəb qəbilələrin etdiyindən daha şiddətlidir. Onlar xoşluq halında Allahdan qeyrisinə, darlıq halında isə Allaha yönəlirdilər. Necə Allah Taala buyurur ki, onlara dəryada biz fırtına üz verdikdə, bütün ilahları tək edib tək olan Allaha yönəlirdilər. Lakin onlar sahilə çıxanda isə yenə Allaha şərik qoşmağa başlayırlar. Lakin bugünkü müsəlmanların, çox təəssüflər olsun, halına baxanda görürsən ki, həm xoşluq anında, həmçində darlıq anında Allahdan qeyrisinə yalvarırlar. Baxın, görürsən, bu günlərdə də xəstəlik yayılmaq qorxusu var və s. Elə bir videoların şahidi olduq ki, bu günlərdə görürsən, yenə də insanlar qəbirlərə üst tutub, qəbirlərə pənah aparıb, qəbirlərdən kömək diləyib, oradan imdad umurlar. Lakin hələ görmürlər ki, həmin o qəbirlərin özündə dizinfeksiya edirlər ki, onlara da xəstəlik keçməsin, onlara da virus yayılmasın. Yəni, bunlar öz qəbirlərini qoruya bilmirlərsə. Hətta bir milçəyin gəlib orada bir ehtiyacın buraxıb getməsinə belə mani ola bilmir o qəbir və yaxud da qəbirin sahibi. İnsan necə gedib onlara sıxılıb böyük-böyük işləri onlara həvalə edə bilər, onlara buraxa bilər? Demək, birinci nədir? Onlar elə hesab edirlər ki, bu Allahın xoşuna gələn bir işdir. İkincisi isə elə hesab edirlər ki, bu onları Allaha yaxınlaşdırır. Bu ocaqlara, pirlərə bağlanmaqları elə bilirlər ki, Allaha yaxınlaşdırır. Və onlar ocaqlara, pirlərə gedəndə Allaha yaxınlaşmış olacaqlar. Daha düşünmürlər ki, əksinə bu əməl onları daha da Allahdan uzaq salır. Allah qorusun, hətta dindən belə insanı uzaq sala bilər. Baxın, Allahdan qeyri ibadət olunanlar nə olursa olsun, kim olursa olsun acizdir. Heç bir şeyin maliki deyil.
Bu barədə bu yaxınlarda daha ətraflı dərslər vermişdik, lakin yenə də mövzumuzla əlaqədar olduğuna görə öhdəli də olsa üzərindən keçəcək. Uca Allah Teala buyurur ki: "Vallazina ted'un min dunihi ma yamlikun min qitmir." Sizin Allahdan qeyri dua etdikləriniz bir xurma çərdəyinin üzərindəki o pərdəni belə yarada bilməz və yaxud da onun maliki deyillər. "İn ted'uhum la yesma'u du'a'akum." Siz əgər onları çağırsanız onlar sizi eşidən deyil. Allah'tan gayri ibadet ettikleriniz fark yoktu ne olur olsun. Madem ki Allah'tan gayridir, eşiden değil. İnne eşiden değil. Başka bir ayette Allah Teala buyurur ki: "İnnellezine ted'un min dunillahi ibadun emsalukum." Sizlerin Allah'tan gayri ibadet ettikleriniz de sizin kimi kullardır. Yani peygamber kul değil. Allah Teala peygamberi kul adlandırır. Subhanellezi esra bi abdihi leylen min el mescidil haram ila el mescidil aksa ellezî barakna havlehu. Geceyken Allah Teala öz kulun öz ayetlerin göstersin diye mescidil haramdan etrafın mübarek kıldığımız mescidil aksa'ya götürdü. Öz kulun. Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki: "Kitap ehli İsa aleyhisselamın şişittiği kim siz de beni şişitmeyin. Deyin ki Allah'ın kulu ve Resulü." Ona göre biz de şehadet kelimesinde deriz ki abduhu ve Resuluhu. Eşhedü enne Muhammeden abduhu ve Resuluhu. Şehadet getirir ki Muhammed Allah'ın birinci kulu, sonra ise Resuludur. Ve Allah Teala da buyurur ki sizin Allah'tan gayri dua ettikleriniz sizin kimi kullardır. Yani onlar da sizin kimi yaratılmış Allah'a muti kullardır. فَدْعُوهُمْ فَلْيَسْتَج۪يبُوا لَكُمْ اِنْ كُنْتُمْ صَادِق۪ينَ Eğer siz sözünüzde doğrusunuzsa o zaman onlara dua edin. Koy onlar da sizin dualarınıza cevap versinler. İndi bak herkese deyilir bu sözü. Kim sözünde sadiktirse, bu emelin hak olduğu itikadındadırsa koy çağırsın. İstenilen peygamberleri, şehitleri, siddiqleri, melekleri, cinleri, ne bileyim bazıları hatta tahtalara, eskilere, parçalara, demir parçalarına ibadetler edirlər. Edin, koy size cevap versinler. Allah Teala meydan okuyor şirk ehline. Çağırın görək size necə cevap verecekler onlar. Başka bir ayette Allah Teala bu emelin sahiplerinin zelalet ehli adlandırarak belə buyurur: وَمَنْ أَضَلُّ مِمَّنْ يَدْعُ مِنْ دُونِ اللّٰهِ مَنْ لَا يَسْتَج۪يبُ لَهُ اِلَى يَوْمِ الْقِيَامَةِ وَهُمْ عَنْ دُعَائِهِمْ غَافِلُونَ O kesilen daha azgın kim olabilir ki, daha zelalette kim olabilir ki, kıyamete kadar onu eşitmeyenlere dua edir. Hansı ki onlar, yani o dua olanlar, dua edenlerin duasından gafildirler, yani eşitmirler. O yazıqlar zaten ölüp gidip onların haberi yoktu bu dünyada. Onlarla bu dünyanın əlaqəsi kəsilib. Allah Teala buyurur ki: "Min varaihim barzakhun ila yawmi yub'asun." Onlarla bu dünya arasında bir barzakh alemi var ta ki həşr olunanlara qədər. Ta ki qiyamət günü yeniden dirilənə qədər. Bu dünya vəssalam onlarla bu dünyanın əlaqəsi yoxdur. Ona göre insan gərək ayılsın, ağlını işlətsin, başını işlətsin, baxsın nəyə ibadət edir, necə ibadət edir. Asan olanı tək qoyublar kənara, tək olan Allaha yönəlmək, tək olan Allaha razı salmaq qoyublar qırağa, düşüblər qəbirlərin, pirlərin dalıcan, sanki qəbirləri pirləri razı salıb xeyrə qovuşacaqlar. Başqa bir ayət Allah Teala buyurur ki: "Qul id'ullezine zəamtum min dunillahi la yamlikuna miskala zarratin fis-semawati və la fil-ardi və ma lahum fihima min şirkin وَمَا لَهُ مِنْهُمْ مِنْ زَهِيرٍ Allah Teala buyurur ki de ey peygamber de hemen o Arap kabilelerden sizin Allah'tan gayri ilahlığın iddiası ettiklerinize dualar edin. Onları çağırın. Onlara yalvarın. Hansı ki onlar ne göylerde ne yerde miskalın zerresi kadar bir şeye malik değiller. Ne göydə, ne de yerdə miskalın zərrəsi qədər bir şeyə zahir deyillər. Və onların o işdə heç bir şərikliyi də yoxdur. Yəni nəinki bir miskalın zərrəsinin sahibidirlər, hətta o miskalın zərrəsinin Allahın olmasında Allahla onların heç bir şərikliyi də yoxdur.
Demek onların miskalın zerresi kadar neyim ki mülkleri var. Hatta o şeyin, o miskalın zerresinin Allah'ın mülkü olmasında onların Allah'la hiçbir ortaklığı da yoktu. Her bir şeyin sahibi, haliki ve maliki uca olan Allah Teala'dır. Sonra uca Allah Teala bu gibi onların hiçbir yardımcısı da yoktur. Hiçbir kömekçisi de yoktur. Ve la tenfa'u şefaatu indehu illa limen ezine lehu. Allah'ın izin verdiği kesten başka hiç kes de onun dergahında şefaat edebilmez. Madem ki demirsiniz, onlar demirler ki onlar bizim şefaatçilerimizdi, bize şefaat etti Allah tarafından, onlar bizden Allah'a daha yakındı vesaire. Allah Teala buyuruyor ki Allah'ın izin verdiği kesten başka Allah Teala buyuruyor ki Allah'ın izin verdiği kesten başka hiç kes Allah dergahında şefaat edebilmez. Başka bir ayette Allah Teala buyurur ki وَمَا دُعَاءُ الْكَافِر۪ينَ اِلَّا ف۪ي ضَلَالٍ Kafirlerin ettiği ibadet zelaletten başka bir şey değildir. وَلَا تَدْعُ مِنْ دُونِ اللّٰهِ مَا لَا يَنْفَعُكَ وَلَا يَدُرُّكَ Sana ne ziyanı veren ne de fayda verebilmeyene dua etme, ibadet etme. Yani ne olursa olsun, madem ki ne, sana ne bir ziyan verebilir, ne de bir fayda, ne sana bir fayda verebilir, ne de bir ziyanı senden def edebilirse, ona ibadet etme diyor Allah Teala. Mənə ibadət et, xeyri verən mənəm, ziyanı dəf edən mənəm. Qul əraəytum mə tədعون min dün illəhi in əradəni yallahu bi durrin həl hünnə kəşifətü durrihi əv əradəni bi rəhmətin həl hünnə mumsikətü rəhməti? Uca Allah Teala buyurur ki, de, məyər görmürsünüz mü? Və yaxud da mənə deyin görüm, xəbər verin görüm. Sizin Allah'tan gayri ibadet ettikleriniz, sizin Allah'tan gayri ibadet ettikleriniz, eğer Allah mene bir zararı gönderirse onlar onun kabağını alabilirler mi? Veyahut da Allah Teala her mene her hansı bir hayrı yazırsa onlar o hayrın karşısını alabilirler mi? Elbette ki hayır. Elbette ki hayır. Bakın bu kadar açık aşikar ayetlerden sonra her hansı bir ağıl sahibine yaraşar mı ki Allah'tan gerisine dua etsin? Allah'tan gerisine ibadet etsin? Bunlar hamısı ne felsefe değil, ne mentik değil. Bunlar hamısı Uca Allah Teala'nın Kur'an-ı Kerim'de 1400 yıl bundan qabaq nazil ettiği Ərəb qəbilələri, Ərəb Quraysh müşrikləri barədə nazil olan ayetlerdir. Ve biz Müslümanlar, madem ki özümüzü İslam'a nispet edirik, özümüzü teslim olan müvahhid, la ilahe illallah ehli sayırıqsa, biz niyə görə Allahdan qeyrilərinə ibadət etməliyik? Niyə görə özümüzü Allahdan çəkib Allahdan qeyrilərinə yönəltməliyik? Və özümüzü asandı qoyub çətinin arxasınca salırıq. Və beləcə dünənki dərs, bu dərs əsnasında artıq aydın olur ki, rububiyyət tohidi Ərəb qəbilələrini İslam'a salmadı. Rububiyyət tohidi onlara nicata aparmadı. Onları uğura xeyrə çatdırmadı. Hansı ki onlarda zaten rububiyyət tohidi var idi. Yani Allah'ın varlığı, onun yaratması, öldürmesi, diriltmesi, gücü, güdürəti. Onlar bunu bilirdiler ve inanırdılar. Lakin ibadetleri Allah'tan gerisine yöneldirdiler. Ve madem ki rububiyyətlə kifayetlenip kaldılar, Peygamber sallallahu aleyhi ve sellem onları kabul etmedi. Eksine onlarla mübarizə apardı. Ta ki Allah'ın dini bərqərar olana qədər, izhar olana qədər. Və onların həmin o şifayət iddiası ki, onlar bizim üçün şifayətçidirlər, onlara heç bir faydası olmadı. Və bu yalan iddianı da Peyğəmbər sallallahu aleyhi ve sellem onlardan qəbul etmədi. Ona görə bugün hər bir kəs bilsin ki, bu iddia qəbul deyildir. Bu iddia sadəcə şeytanın bir hiləsi və insanın özü özün aldatmasından başqa bir şey deyildir. Və artıq bəlli olur ki, peyğəmbərlərin göndərilmə səbəbi, dəvəti yalnız və yalnız uluhiyyət tövhidinə olmuşdur ən əsası və yaxud da göndərilmə səbəbləri. Və həmçinin məxsus olaraq o ibadətlərin də bəzilərinə toxunağın hansı ki o ibadətləri Allahdan gerisinə yönəldirlər və ondan öncə bir şey deyim ki
Bunların hamısının səbəbkarı şeytandır. Ve şeytan insana elə göstərir ki, sanki insan haqq üzərindədir ve onun dini haqqdır. Bu barədə Uca Allah Teala buyurur ki, قُلْ هَلْ نُنَبِّئُكُمْ بِالْأَخْسَرِينَ اَعْمَالَ De, sizə əməlləri baxımından xüsrana düşənlər barədə xəbər verinmi? الذين ضل سعيهم في الحياة الدنيا وهم يحسبون أنهم يحسنون صنعا. Onlar o kəslərdir ki, onların bu dünya həyatındakı səyləri boşa çıxmışdır və onlar elə hesab edirlər ki, yaxşı işlər görürlər. Yəni əməlləri boşa çıxıb, lakin elə hesab edirlər ki, yaxşı işlər görürlər. Yəni şeytan bunlara bunu belə göstərir. أُولَٰئِكَ الَّذِينَ كَفَرُوا بِآيَاتِ رَبِّهِمْ وَلِقَائِهِ فَحَبِتَتْ أَعْمَالُهُمْ فَلَا نُقِيمُ لَهُمْ يَوْمَ الْقِيَامَةِ وَزْنًا Onlar o kəslərdir ki, küfr et, Allahın ayətlərinə və onunla qarşılaşacaqlarına, yəni qiyamət gününə küfr etdilər. Və beləcə onların əməlləri batil oldu və onların qiyamət günü heç bir dəyəri və qiyməti olmayacaqdır. O ki, qaldı ki, məxsusi müəyyən ibadətlər ki, hansı ki onlar o ibadətlərdə bütləri Allaha şərik qoşurdu və bugünkü özlərin İslam'a nisbət edən müsəlmanlar da bir çox bütlər, bir çox ibadətlərdə Allaha ortaq qoşurlar. Onlardan birincisi, məsələn, qurban kəsmək. Qurban kəsmək. Ümumiyyətlə, heyvan kəsmək, cürbəcür heyvan kəsməyin növləri var. Ola bilsin, ticarət üçün kəsilsin. Ola bilsin, insan yiyib içmək üçün, qonağı üçün kəssin və ola bilsin ki, insan Allah üçün kəssin ibadət olaraq və belə. Və ola da bilsin ki, insan Allahdan qeyrisi üçün kəssin bunu. Demək, Allah üçün kəsmək vacibdir, ibadətdir. Uca Allah təala buyurur ki, fəsallilə rabbikə və anhar. Rəbbin üçün namaz qıl və onun üçün qurban kəs. Qul inna salati və nusuki və məhyaya və məmati lillahi rabbil aləmin la şərikə lə. De ki, mənim qurbanım da, de ki mənim qurbanım da, həyatım da, ölümüm də, aləmlərin Rəbbi olan Allah üçündür və onun heç bir şəriki yoxdur. Və Allahdan qeyrisə qurban kəsmək şirkdir, bu kimi ayətləri pozur, Allahdan qeyrisinə ibadəti yönəldir və beləcə insanı cəhənnəmə sürükləyir. Ondan qalanlar isə mübahdir. Yəni, insan ticarət üçün, yemək içmək üçün heyvan kəsirsə, burada da bir şey yoxdur. Lakin, yetər ki, Bismillah desin. Burada mütləq Bismillah deməlidir ki, onun kəsdiyi heyvanın əti yemək üçün halal olsun. Və sonra gəlir, əziz qardaşlar, istiğas, nəzir məsələsi. Nəzir də görsən, bu günlərdə insanların etdiyi ən böyük xatalardan ki, nəziri görsən, Allahdan qeyrisinə yönəldirlər. Deyirlər ki, filan işim düzəlsin, filan ocağa nəzir edirəm. Filan işim düzəlsin, filan seyidin cəddinə nəzir edirəm. Və nəzir də Allah üçündür. Və qada rabbuka əllə təəbudu illə iyyə. Sənin Rəbbin əmr etmişdir ki, yalnız ona ibadət edib və ona ibadətlərdə heç bir şey şərik qoşmasınlar. Nəzir də Allahın sevib razı qaldığı işlərdəndir, ibadətlərdəndir. Qul əgər bunu edirsə, mütləq Rəbbi üçün etməli və özünə vacib olmayan şeyi özünə edib, onu artıq etməsi vacibdir. Sonra gəlir istiğasa. İstiğasa sığınmaq deməkdir. İstiğasa sığınmaq deməkdir. Uca Allah Teala bu barədə buyurur ki, İz təstəğisuna rabbəkum fəstəcəbə ləkum ənni mumiddukum bi əlfin minəl mələikəti murdifin. O zaman ki, siz Allaha sığınıb ondan kömək yardım dinlədiniz, Allah Ta'ala da sizin için 1000 mələk göndərdi sizə yardım göstərmək dedir. Ənfal surəsi 9-cu ayə. Və Allahdan qeyrisinə ibadət edənlər, o vaxtki ərəb qəbilələri, o bütlərə, cinlərə, salih insanlara istiğas edib, onlara sığınırdılar. Uca Allah Teala bu barədə buyurur ki: "Əmmən yucibul muttarra izə da'ahu və yekşifus su'a və yec'alukum xulafa'al ard." Əilahun ma Allah. Uca Allah Teala buyurur ki, çətinlikdə olanın duasına cavab verib ona sığınacaq verən kimdir? Ondan pisliyi, çətinliyi qaldıran kimdir? Sizləri yer üzündə xəlifə edən məyər Allah deyilmi? Elə isə məyər Allahla yanaşı başqa bir ilah mı var? Və görürsün, istiğasəndə, yəni sığınmağı da Allahdan qeyrisinə yönəltmək şirkin növlərindəndir. Və həmçinin istiğasənin digər növləri də
Diri insanlardan istigase etmek. Diri insanlardan istigase etmek. İkinci dediğimiz ölülerden istigase etmekdir. İkincisi diri insanlardan istigase etmek ve onların qadir olduğu meselelerdir. Mesela bir insana deyirsən ki, gel kömeklə bu daşı kaldırıp koyaq o tarafa. Bu da yardım diləməkdir. Lakin onun gücü çatdığı məsələdir. Ve dördüncü növü odur ki, diri insanlardan lakin qadir olmadığı məsələlərdə kömək diləmək. Məsələn, gelirsən, gelirlər ocaqlara, falçılara, deyirlər ki, Seyid bu uşağın üstünə tüpür, uşaq sağalsın və yaxud da bu uşağı nə bilim, nəyin altından keçir, uşaq sağalsın və yaxud da qadın uşağı olmur, buna nəyisə elə bu uşaq olsun və s. Bunlar hamısı insanın qadir olmadığı, yalnız və yalnız Allahın əlində olan işlərdir. Xəstiyə şəfa verməkdir, evlat verməkdir, sağaltmaqdır, şəfa verməkdir və s. Ona görə bunları bu yöndən insan Allahdan qeyrisinə istiğasə etsə, artıq Allaha şərik qoşmuş olar. Və deyəndə ki, ay bala, belənçi eləmək olmaz, bu günahdır, bu şirkdir, deyirlər ki, onlar bizi Allaha yaxınlaşdırır. Allah təala nə buyurur bu sözü deyənlər barədə? وَالَّذ۪ينَ اتَّخَذُوا مِنْ دُونِهِ اَوْلِيَاءَ مَا نَعْبُدُهُمْ اِلَّا لِيُقَرِّبُونَ اِلَى اللّٰهِ زُلْفَى Onlar deyirlər ki, biz bunlara yalnız ve yalnız ona göre ibadet edirik ki, çünkü bunlar bizi Allah'a yaxınlaşdırır. Baxın, o vaxtki eynən Ərəb qəbilələrinin verdiği cevab da bugünkü avam müsəlmanların verdiği cevabdan heç bir yönden fərqlənmir. Hansı ki bizim dediğimiz şəhadət kəlməsi Allah'tan başqa haqq olan məbud yoxdur deməkdir. Oca Allah'tan istəyirəm ki, bizləri ibadətimizi, hər bir işimizi Allaha yönəldib, ona dua edib, ona sığınıb, ondan yardım diləyən qullarından etsin və həqiqətən də buna qadir olan Oca Allah Taala'dır. Qala fə bi izzətikə ləğviyənləhum əcməin illə ibadə